Xətai rayonu ərazisində yerləşən Kamandar Əhmədov və Sergey Senyuşkin küçələrində fərdi yaşayış evlərinin köçürülməsi və yerinə park salınması nəzərdə tutulur. Bununla əlaqədar müvafiq qurumlar sakinlərlə görüş keçirir və hazırda ölçmə işləri aparılır. Deməli, bizim yaşadığımız bu məkan parkın genişləndirilməsinə görə plana düşmək üzrədir. Ümumiyyətlə, rəsmi deyilən məbləğ yoxdur. Deməyiblər, nə vaxt çıxardacaqlar və s. İndi eşitmişik kimlərdənsə, gələnlərdən, gedənlərdən ki, üzümüzə gələn aylarda, may ayı ərzində nəsə söküntü işləri başlanılacaq. Amma rəsmi heç kim heçsən deməyib. Elə məlumat eləcə deyib ki, söküləcək, park salınacaq və s. Başqa qiymətsət hələ heç nə danışılmayıbdır. Nə vaxt gəlib sökəcəklər, nə vaxt çıxardacaqlar, bununla bağlı məlumat verir. Heç bir şey hələ dəqiq deyən yoxdur. Bir dəfə ölçüblər, bir də deyiblər, bax, sevətdən gəlib ölçəcəklər, vəssalam, dediklər, bu da başqa şey bilmirəm. Xanım, bizə heç bir məlumat verilməyib. Gəlib evləri ölçüblər, özü də o ibtidai idma quruluşundakı kimi. İşlər içə, ara kəsmələri ökmüklər, divarları ökmürlər, işlədiklərini eləyirlər. Xətai rayon icra hakimiyyətindən bildirildi ki, yeni salınan parkın tikintisi Sevirən parkının davamı olaraq nəzərdə tutulub və məsələ ilə bağlı sakinlərə məlumat verilib. Aygün Carçıyeva, Həzrət Bayramlı, APTV.